Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində mərkəzi yola 50 metr məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,7 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 5 otaqdan ibarətdir. Evin 6 qarajdır. 2 mərtəbədən əlavə 14 daş kürsüsü var və qarajda da əlavə yardımcı otaqları da var. Həyətə 2-3 maşın rahatlıqla daxil olur. Şəxsi özünə tikilmiş evdir. Giriş qapısı pultla idarə olunur. Sənədi paket kupçadır, evin və torpağın. Bura qaraj. Evin iki yerdən manaliti var. Bir qarajdan sonra və bir də birinci və ikinci mərtəbənin arası kəsməsi manalitdir. Sağ tərəfdə yay üçün mətbəxtdir. Qeyd etdiyim kimi şəxsi özünə tikilmiş evdir. Sənədi paket kupçadır. Evin fasadı aqlay daşlarından üzlənib. Mərkəzi yola da yaxın məsafədə yerləşir. Və burada aşağıda əlavə yardımcı otaqları da var. Əldamı kimi istifadə olunur. Tam təmirli həyət evidir. Daxil olaq evə. Daxil olduq evə. Bura birinci mərtəbənin dəhlizi. Hündürlüyü 3,20-dir. Ev qeyd etdiyim kimi şəxsi özünə tikilmiş evdir. 2,7 sot torpaq sahəsində inşa olunub. Sənədə paket kupçadır. Bura qonaq otağı. Satış zamanı evin mebelləri evdə qalacaq və bəzi elektronik əşyalar da qala bilər. Qonaq otağından sonra bir yataq otağı. Girişdə dəhlizdən solda hamam və sanitar qovşaq. Qalxaq ikinci mərtəbəyə. Pilləkanla fıstıqdan yığılıb. Bura ikinci mərtəbənin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə bir otaq. İkinci otaq. İkinci mərtəbəyə aid hamam və sanitar qovşağı.
Ve burada üçüncü otaq. Bu otağın da özünə aid hamam və sanitar qovşağı var. Və girişdə dəhlizdən sağda isə mətbəx yerləşir. Pəncərə səyətə baxır. Mən elan təkrarən yeniləyim. Sabunçu rayonu Zabrat qəsəbəsində mərkəzi yola 50 metr məsafədə 2,7 sot torpaq sahəsində 2 mərtəbə 5 otaq həyət evi satılır. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Sənədi, paket kupçadı, evin və torpağın. Ətraf tam yaşayışdır. Satış zamanı bəzi əşyalar evdə qalacaq. Evin iki yerdən monoliti var. Həyət qapısı pultla idarə olunur. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.